İtaliyada son 24 saatda koronavirusdan 743 nəfər ölüb. Qalan 100.com saytı xəbər verir ki, bununla da ölkədə COVID-19 infeksiyası qurbanlarının sayı 6820 nəfərə çatıb. Sutka ərzində 5249 nəfər virusa yoluxub və karantində saxlanılan şəxslərin sayı isə 69176-ya çatıb. Qeyd edək ki, dünyada virusa 423 mindən çox adam yoluxub, onlardan 18906 nəfəri dünyasını dəyişib.